Bir müddət əvvəl insult keçirdən xalq artisti Nisə Qasımova xəstəlikdən sonra ilk dəfə efirə çıxıb. Olay yazır ki, sənətçi Gül kimi şov proqramında qonaq olub. Özünü çox yaxşı hiss etdiyini söyləyən Qasımova mahnı da oxuyub. Özüm çox yaxşıyam. Bugün tilsim açıldı. İnşallah efirdə çox görünəcəyəm. Yeni mahnılarım var, yazdırmışam. Qeyd edək ki, sənətçi insult nəticəsində danışma qabiliyyətini itirdiyini demişdi.